Rusya Prezidenti Vladimir Putin bir geder evvel Müdafiye Naziri Sergey Shoigu'nu nazir postundan azad ederek Rusya Federasyası Tehlikesizlik Şurası'nın katibi tayin edip. Bu karardan sonra Shoigu'nun milliyetiyle bağlı meseleler yeniden gündeme gelip. Belə ki onun Türk əsilli olduğu qeyd olunub. Mövzu ilə bağlı Global Infoaza qeyd edən şair, araşdırmaçı jurnalist Həmid Herisçi Sergey Shoigu'nun Tuva Muxtar vilayətinin Çadan qəsəbəsində dünyaya gəldiyini bildirib. O, Shoigu'nun Türk əsilli olduğunu deyib. Onun əsl adı Sergey yox, Seridir. Shoigu'nun atası Türk əsillidir. O, Tuva vilayətində çap olunan Pravda qəzetinin ilk variantının baş redaktoru olub. Pravda sözünü Tuva dilinə tərcümə etmək böyük bir problem imiş. Heç kim tərcümə edə bilmirmiş. Ancaq Sergey Shoigu'nun atası anidən bu sözün Çin olmaq deyildiyini müəyyənləşdirib. Bununla da qəzetin adını Tuva dilinə dəyişə bilib. Nəticədə o baş redaktor olub, oğlu üçün də yol açıb. Herisçi Shoigu'nun atasının millətinə bağlı olduğunu bildirib. Əgər biz Shoigu'nun Türk xüsusiyyətindən danışırıqsa, ilk növbədə mütləq adının Seri olduğunu nəzərə almalıyıq. Həm də Sergey Shoigu'nun atası Kuşaget'in soyadını da düz yanlışlıqla Shoigu yazıblar. Bununla bağlı onun atası Moskvaya zəng edərək həqiqi Tuva tələffüzünü bərpa edib. Bu da onu göstərir ki, Serinin atası öz millətinə, dilinə, adına qarşı həssas olub. Sadəcə pasporta xəbər yazan rus qadınları onun adını düz yazmayıblar.